Göygöl rayonu ərazisində yerləşən meteoroloji Doppler radiolokatorunun məlumatlarına əsasən 16 fevral saat 10 radələrində Respublikanın bəzi qərb ərazilərində arabir yağıntılı hava şəraiti müşahidə olunur. Dağlıq ərazilərə qar yağır. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif cənub-şərq küləyi əsir. Yaxın 2 saat ərzində qərb ərazilərində hava şəraitinin arabir yağıntılı keçəcəyi, dağlıq ərazilərə qar yağacağı gözlənilir.